Əli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada satışı zəruri olan şəxsi tikili geniş, kupçalı böyük bir mülkü çox ucuz qiymətə təşkil etmişik. Özünə məsləhətli şəxsi tikili geniş ev axtaran dostlarımız, vaxt itirmədən gəlin bu ev üçün. Gəlin ətraflı tanış olaq, bilək söhbət nədən gedir. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduqda geniş bir dəhliz sahəsi. Gəlin, sağdan davam eləyək bir-bir tanış olmağa. Sağda mətbəx sahəsidir. Uzun illərdir yaşayışlı bir ev olub. Hal-hazırda təmir və bərpa işləri aparılıb sahibi tərəfindən və satışa çıxarılır. Qonaq otağıdır. Gəlin, hərəkət eləyək. Burada ikinci mərtəbəyə qalxan pilləkənlər betondandır. Dəyərli dostlar, şəxsi tikili bir evdir. Sanitar qovuşağıdır. Ərazidə qaz, su, işıq, bütün kommunalların hər biri daimi və qaydasındadır. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Gəlin, ilk öncə adətdən kənar olaraq həyət ilə tanış olaq, sonda ikinci mərtəbə ilə tanış olaraq. Geniş bir həyət yan sahəsi var. Rahatlıqla avtomobil daxil ola bilir. Təbii daşlar da döşənmiş geniş bir həyəti var. Xarici görünüşüdür, şəxsi tikili, 4 otaqlı kupçalı bir evdir. Həyətində kanalizasiyasına kimi çəkilib, dəyərli dostlar. Qiymət bugünə təyin olunub, 85 min manat. Evin sağ və arxa hissəsinə də keçid var ki, bu da gələcəkdə hər hansısa bir texniki işlər aparıldıqda, bu da bir üstünlükdür. Gördüyünüz kimi, həyət hissəsi ilə xarici görünüşü ilə tanış olduq. Gəlin, təkrardan evə daxil olaq, ikinci mərtəbə ilə tanış olaq. Dəyərli dostlar, kim öz mülkünü satışa çıxartmaq istəyirsə, əlaqə saxlaya bilər. Daşınmaz əmlak ilə bağlı bütün dostlarımızın xidmətindəyik. Dürüst, operativ, fəal şəkildə sizlərə xidmət göstərilir. Əlavə xərclərin yaranmaması üçün, vaxt itkisinə məruz qalmamaq üçün, get-gələ düşməmək üçün, problemlərdən uzaq olmaq üçün bizimlə əlaqə saxlayın. İkinci mərtəbənin dəhliz hissəsidir. Dəyərli dostlar, qiymət 85 min manat. Xırdalan şəhərində Xəzinə Palas restorana çox yaxın bir məsafədə yerləşir. 20 yanvar Əzəm metrosuna işləyən avtobus dayanacağına hardasa olar 150-200 metr məsafə. Yataq otaqlarda hər biri genişdir, işıqlıdır. Qiymət 85 min manat. Xırdalan şəhərində kupçalı, şəxsi tikili, geniş bir mülk. Ev bundan ibarətdir. Ətraflı yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın, sağ olun, salamat qalın.